Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, bugün sizlərə Balakənd rayonunun tam mərkəzində Rafiq Səmədov küçəsində olan gözəl bir obyektimizi təqdim edəcək. Obyektimiz gördüyünüz bu iki mərtəbəli binanın ikinci mərtəbəsidir. Təcili olaraq satışa çıxarılmışdır. Ümumi sahəsi 90 kvadrat metrdir. Qubçalıdır. Bütün sənədlər də əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. İndi sizlərə ümumi olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Bəyəndiyiniz təqdirdə ekrandakı nömrələri yığmağı unutmayın. Videoya sonuna bu qədər baxın, diqqətlə baxın, xahiş edirəm. Yəni, iki mərtəbəli binanın ikinci mərtəbəsi satılır dostlar. Obyektdir, belə deyək, qeyri-yaşayış obyektdir dostlar. Yəni, ikinci mərtəbəsi hal-hazırda kafe kimi fəaliyyət göstərir. Deməli, aylıq gəliri də təxmini olaraq 300-500 manat civarında dəyişir. İndi sizlərə keçid alaq daxilinin video təqdimatını verir dostlar. Buyurun, baxaq. Deməli dostlar, daxil oluruq. Gördüyünüz bu obyektdir. Qeyd etdiyim kimi, Balakənd rayonunun tam mərkəzində, Rafiq Səmədov küçəsində yerləşir. Böyük bir ərazisi vardır dostlar. Ümumi olaraq 90 kvadrat metr sahəyə malikdir. Tam təmirlidir. Gördüyünüz kimi, taxta materiallarından istifadə olunaraq daxili tam təmir olunmuşdur. Qeyd etdiyim kimi, hal-hazırda kafe kimi fəaliyyət göstərir. Deməli, işıq, suyu, qazı hər biri ayrı-ayrılıqda çəkilmişdir. Hər birinin də ayrı-ayrılıqda sağacları quraşdırılmışdır. Qiyməti indi sizlərə təqdim edəcəm. Deməli, 90 kvadrat metr ikinci mərtəbə. Yəni, ayrılıqda ikinci mərtəbənin özünə məxsus kupçası çıxarışı vardır dostlar. Yəni, birinci mərtəbənin bura aidiyyəti yoxdur. İkinci mərtəbə tam olaraq kupçalı sənədlidir. Yəni, ikinci mərtəbəsi gördüyünüz bu obyekt satılır dostlar. Qiymət 60.000 manata sahibi tərəfindən təklif olunur. Real şərtlərlə yaxınlaşdığınız təqdirdə əlavə olaraq endirim də olunacaqdır. Gördüyünüz kimi bura eyvan hissəsidir. Eyvandan da gözəl bir panorama. Tam Balakən rayonunun mərkəzidir. Bu ərazilər Balakən rayonunda tam sayılıb seçilən bir ərazilərdən hesab olunur dostlar. Əhalinin sıx birləşdiyi bir ərazilərdir. Yəni, obyekti yaxşı gəlir əldə edə bilərsiniz. Aldıqdan sonra yaxşı gəlir, ay ərzində yaxşı gəlir əldə edə bilərsiniz. Nəzər salaq hər bir tərəflərinə. Gördüyünüz kimi, obyektlərlə əhatə olunmuş bir ərazilərdən hesab olunur dostlar. İki eyvanı vardır. Qiymət də sahibi tərəfindən 60.000 manata təklif olunur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Əgər əmlakınızı sata bilmirsinizsə, əmlakın alışında və yaxud da satışında hər hansı bir çətinliklə qarşı-qarşıya qalmışsınızsa, üzünüzü AH qrup şirkətinə doğru tutun. Dostlar, şirkətimiz vasitəsilə sata bilmədiyiniz əmlakı və yaxud da almaq istədiyiniz hər hansı bir əmlak varsa, tez bir zamanda ala bilərsiniz. Çünki bizim auditoriyamız çox böyükdür. Çəkdiyimiz video çarxları göstərə bilirik dostlar. Həm Azərbaycanın daxilində və xaricində göstərərək əmlakınızın tez bir zamanda satılmasına nail olunur. Avro pəncərələrlə təchiz olunmuşdur. Qeyd etdiyim kimi, gördüyünüz kimi obyektimiz hər bir tərəfdən pəncərələrlə əhatə olunmuşdur. Yəni bu da işıqlı bir obyektdir. Yəni, obyekti alan həqiqətən də uduzmaz dostlar. Yəni, real şərtlərlə yaxınlaşın, sahibindən yüksək endirimlə qarşılaşın. Arxa tərəfinin görüntüsünü sizlərə təqdim edəcəm. Yəni, arxa tərəfi çıxışı dostlar, Balakən rayonunun Balakən bağı adlandırılan bir ərazilərdir. Gördüyünüz kimi, buradan piləkən hissələrinlə aşağıya girişi və çıxışı vardır dostlar. Üst tərəfi də, yəni, obyektimizin üst tərəfi gördüyünüz kimi, belə deyim, çerepisa materiallarına istifadə olunaraq yapılmışdır. Nəzər salaq hər bir tərəf. Yəni, 28, belə deyək, Azərbaycanlı soyqırımla həsr olunmuş bağın tam yaxınlığıdır. Rafiq Səmədov küçəsi. Suyu, ayaq yolusu, yəni hər bir şəraiti daxilində olan gözəl bir obyektdir. İstəyənlər, qeyd etdiyim kimi, ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdaram.
YouTube kanalımıza abone olmayı unutmayın dostlar. Çektiğimiz video çakları paylaşın. Paylaşın ki emlakı aktaran dostlarınız aktardıkları emlakı AK Grup şirketinde tapsınlar. Əlavə olarak onu da nəzərinizə çatdırım ki, gördüyünüz bu otaq büyük bir otaqdır. Hal-hazırda daxilində müştəriler olduğundan çəkiliş apara bilmirəm. Yəni bu gördüyünüz otaqda büyük, geniş, işıqlı pəncərəsi olan, yəni belə deyək, kabina kimi nəzərdə tutulmuş bir yerdir. Minnətdaram.